Karatenin olimpiya idman növlərinə çıxarılma məsələsi var. Necə düşünürsən, bu nəyə bağlı ola bilər? Və sizə necə təsir göstərir? Mən belə deyərdim, karate idman növü bir olimpiyadada olan bir çox idman növlərindən üstündür. Yəni bunu tək özüm məşğul olduğum üçün demirəm. Bunu karateni anlayan, idman növlərinə diqqət yetirən hər kəs deyə bilər. Karatenin olimpiyada idman növündən çıxarılmağı məni üzür. Bu isə mənə elə gəlir siyasi bir məsələdir. İdmana dəxli yoxdur. Təbii ki, üzür məni. Buna baxmayaraq bizim işimiz məşq eləmək, məqsədlər qoymaq, qarşımıza irəli getməkdir. 2028-ci ildə karate olimpiyadaya yenidən daxil olsa, mənim məqsədim oraya qatılıb, orada vətənə qızıl medal qazandırmaqdır.